Bura Azərbaycandır. Bakı vaxtı ilə saat 20:00. Azərbaycan televiziyasının efirində ASTV xəbəri izləyirsiniz. Xəbərlərin 20 buraxılışını Dilarə Səlim təqdim edir. Ölkədə və dünyada baş verənlərlə ASTV xəbərin əsas buraxılışı efirdədir. Axşamınız xeyir olsun. Qısa xülasə ilə başlayırıq. Anonslara nəzər salaq. Bakıda qoşulmama hərəkatının əlaqələndirmə bürosunun nazirlər görüşü keçirildi. Prezident İlham Əliyev görüşdə çıxış etdi. Dövlət başçısı İlham Əliyev bugün bir sıra qəbullar keçirdi. Azərbaycanın İrandakı səfirliyinə qarşı terror aktı törədən şəxsə ən ağır və şiddətli cəza veriləcək. Biz anlaşılmazlıqları aradan qaldıraraq, ölkələrimiz və xalqlarımız arasındakı müştərək əlaqələri yenidən bərpa edə bilərik. Xəlfəli yolunda növbəti dəfə qeyri-qanuni hərəkətlənmə. Sülh məramlarının müşahidəti ilə Xankəndiyə nə daşınır? Fransa lideri ölkəsindəki narkomafiyadan mədəd umur. Bu isə Fransa hökumətinin dərin böhranda olduğunu deməyə əsas verir. Makronun dırnaqarası uzaq görənliklə irəli sürdüyü siyasi proqram Fransada dağıdıcı inqilabla nəticələnə bilər. Şərq cəbhəsində əks hücum əməliyyatları davam etdirilir. Zaporojye Atom Elektrik Stansiyası ətrafında isə gərginlik artır. Kiyevdən birbaşa bağlantıda təfərrüatlar var. Almaniyada tip işçisi çatışmazlığı yaşanır. İndi həkimə müraciət etsəm, həftələrlə gözləməli oluram. Səbəb nədir? Problemin aradan qaldırılması üçün hökumət hansı işləri görür? Kvalifikasiyalı mütəxəssislər üçün Alman immiqrasiya qanunu qüvvəyə mindi. Xüsusi müxbirimizin araşdırması Berlindən hazırlanan reportajımızda. Qubada sel təhlükəsi. Kənddən keçən sel insanları təhlükə qarşısında qoydu. İndisə təfərrüatı ilə bugün Bakı Konqres Mərkəzində qoşulmama hərəkatının əlaqələndirmə bürosunun nazirləri görüşü keçirilir. Prezident İlham Əliyev görüşdə çıxış edib. Azərbaycan 2011-ci ildə İndoneziyanın Bali adasında hərəkata üzv dövlətlərin yekdil dəstəyini əldə edərək qoşulmama hərəkatına üzv oldu. Hərəkatın prinsipləri Azərbaycanın xarici siyasət konsepsiyası ilə tam olaraq uzlaşırdı. Bu prinsiplərə ardıcıl sadiqliyinin və qısa müddət ərzində hərəkatın üzvləri arasında böyük etimad qazanmasının nəticəsi idi ki, 2016-cı ildə yekdil qərarla Azərbaycan 2019-22-ci illər üçün qoşulmama hərəkatının sədri seçildi. Bu dövr ərzində Azərbaycan hərəkatın fəaliyyətinə nəzərə çarpacaq dərəcədə impuls verdi. Eyni zamanda hərəkat üzvlərinə ardıcıl dəstək nümayiş etdirdi. Məhz Bakının təklifi əsasında 4 may 2020-ci il tarixində qoşulmama hərəkatının COVID-19-a qarşı mübarizə üzrə təmas qrupunun zirvə görüşü keçirildi. Prezident İlham Əliyevin BMT Baş Assambleyasının COVID-19-a qarşı mübarizə üzrə xüsusi sessiyasının keçirilməsi ilə bağlı təşəbbüsü də təqdir edildi və 150-dən artıq ölkənin dəstəyi ilə 3-4 dekabr 2020-ci il tarixlərində xüsusi sessiya baş tutdu. 2005-ci ildən etibarən Azərbaycan 90-dan çox ölkəyə humanitar və texniki yardım göstərib. Ölkəmiz bu missiyanı pandemiya dövründə, eləcə də qoşulmama hərəkatı çərçivəsində də davam etdirib. Bakı eyni zamanda hərəkat üzvlərinin maraqlarını müxtəlif beynəlxalq tribunalarda da ardıcıl şəkildə müdafiə edib.
Təsadüfü deyil ki, hərəkət üzvləri sədirliyi ötən il bitməli olan Azərbaycana təsisata daha bir il sədirliyi etməklə bağlı müraciət etmişdilər və Bakı bu müraciətə müsbət cavab vermişdi. Birlik üzvləri Azərbaycana beynəlxalq hüquqa sadiq və etibarlı tərəfdaş kimi isti münasibətini ərazi bütövlüyü məsələsində də nümayiş etdiriblər. Zirvə görüşlərində qəbul edilmiş yekun sənədlərdə Azərbaycanın ərazi bütövlüyünə verilən dəstək 44 günlük vətən müharibəsində prinsipial şəkildə davam etdirilib və BMT Təhlükəsizlik Şurası tərəfindən 1993-cü ildə qəbul olunmuş qətnamələrə istinadın edilmədiyi bəyanatın qəbul edilməsinə imkan verilməyib. Məhz ölkəmizin səyləri nəticəsində indi hərəkat daxilində yeni qlobal təhdidlərə qarşı vahid mövqe formalaşıb və budur növbəti dəfə görüş yeri Bakıdır və ölkəmizin paytaxtında qoşulmama hərəkatı. Yeni çağırışlarla mübarizədə birgə və qətiyyətli mövzusunda müzakirələr aparılır. So it is pleasure to be here in Baku. Bakıda olmaq böyük xoşbəxtlikdir. İlk dəfədir ki, Azərbaycana səfər edirəm. Mozambik nümayəndə heyəti Bakıda belə bir mötəbər tədbirdə iştirak imkanı əldə edib. Burada müzakirə olunan mövzular dünya üçün böyük çağırışlar hesab edilməlidir. Bizim burada olmaq səbəbimiz qlobal problemlərin həlli istiqamətində müzakirələrdə iştirak etməkdir. İqlim dəyişikliyi, ərzaq və təhlükəsizlik, turizm və bir sıra məsələlər müzakirə edilir. Dünya üçün sülh və əminamalığa çalışmalıyıq. I'm from Zimbabwe. Zimbabwe'dən gəlmişəm. Əminəm ki, bugünkü görüş qoşulmama hərəkatına üzv dövlətlər arasında işbirliyinin möhkəmlənməsinə şərait yaradacaq. Bu mənim Azərbaycana 3-cü səfərimdir. İlk dəfə 2019-cu ildə gəlmişəm. Ölkənizi mükəmməl təşkilatçılıq üçün təbrik edirəm. Azərbaycan prezidentinin təşkilatçılığı ilə keçirilən bu tədbirin məhsuldar olacağına inanıram. Artıq bir çox vacib məsələlər müzakirə olunub. Burada toplaşmaq ölkələr arası əlaqələrin qurulması baxımından bizim üçün maraqlı təcrübədir. Əsas məqsəd yaşadığımız dünyamız, planetimiz üçün mühüm məsələlərin müzakirəsini aparmaqdır. Cənab Prezident, hörmətli həmkarlar, zat-ı aliləri, xanımlar və cənablar, böyük şərəflə sizi Bakıda, Azərbaycanda salamlamaq istəyirəm. Biz Qoşulma Hərəkatının Əlaqələndirmə Bürosunun görüşündə toplanmışıq. Müzakirələrə keçməkdən öncə istərdim bütün iştirakçılarla Qoşulmama Hərəkatının 2019-cu ildən bugünə kimi həyatını itirən və dünyadan köçən Qoşulma Hərəkatının rəhbərlərinin xatirəsinə bir anlıq sükutla qeyd etməyinizi xahiş edirəm. May their souls rest in peace. Allah rəhmət eləsin. Excellencies, zati aliləri, xadimlər və cənablar. Kampala samitinə hazırlıq çərçivəsində Bakı Nazirlər Görüşü 2019-cu ildə Bakıda Qoşulma Hərəkatının samitindən sonra əldə edilən nailiyyətləri nəzərdən keçirməyə imkan yaradacaq. Həmçinin müxtəlif çağırışlara birgə yanaşmamızı və baxışımızı müzakirə etmək imkanı yaranacaq. Hörmətli həmkarlar, böyük şərəflə biz bugün Azərbaycan Respublikasının Prezidenti Cənab İlham Əliyevi salamlayırıq və Cənab Prezident İlham Əliyev Qoşulmama Hərəkatının sədridir və Cənab Prezident salamlama nitqi ilə çıxış edəcək. Cənab Prezident, sizi burada salamlamaq istəyirik və Qoşulma Hərəkatının Nazirlər Görüşünü sizi dinləmək hazırdır. Distinguished ministers, ladies and gentlemen, dear guests, I welcome you all in Baku as the Minister. Hörmətli nazirlər, xanımlar və cənablar,
Ben sizin hamınızı Bakıda Qoşulmama Hərəkatının Əlaqələndirmə Bürosunun Nazirlər Görüşündə salamlayıram. Qoşulmama Hərəkatı ölkələrinin yekdil qərarı ilə Azərbaycan 2019-2022-ci illər üçün sədirliyi öz üzərinə götürdü və yenidən yekdil qərarla sədirliyimiz daha bir il uzadıldı. Azərbaycan Qoşulmama Hərəkatına sədirliyi dövründə Bandung prinsipləri əsasında ədalətli beynəlxalq hüququ və üzv ölkələrin qanuni maraqlarını qətiyyətlə qorudu. Beynəlxalq ictimaiyyət COVID-19 pandemiyası ilə necə mübarizə aparacağı barədə çaşqın vəziyyətdə olarkən, misli görünməmiş bu çağırışla mübarizədə qlobal səyləri birləşdirən Qoşulmama Hərəkatı oldu. 2020-ci ilin mayında Azərbaycanın təşəbbüsü ilə təşkil edilmiş Qoşulmama Hərəkatının liderlər səviyyəsində onlayn sammiti 2020-ci ilin dekabrında BMT Baş Assambleyasının xüsusi sessiyasının keçirilməsi ilə nəticələndi. Bundan əlavə, Qoşulmama Hərəkatının bəzi zəngin ölkələr tərəfindən yürüdülən peyvənd millətçiliyinə güclü etirazı və bunun ardınca bütün ölkələr üçün peyvəndlərə ədalətli və universal çıxışla bağlı BMT qətnamələrinin qəbul edilməsi Qoşulmama Hərəkatının koronavirusla mübarizədə liderliyinə dəlalət edir. Hərəkatın institusional inkişafı, xüsusilə də müvafiq olaraq 2021-ci və 2022-ci illərdə Qoşulmama Hərəkatı Parlament Şəbəkəsinin və Gənclər Təşkilatının yaradılması Azərbaycanın sədirliyinin növbəti nailiyyətidir. Biz hazırda Qoşulmama Hərəkatının Qadınlar Platformasının yaradılması üzərində işləyirik. İnstitusional davamlılığa doğru atılan bu addımlarla biz növbəti sədirlərə mütləq uğurlu bir miras qoyacağıq. Beynəlxalq ictimaiyyətin məsuliyyətli və fəal üzvü olaraq biz həmçinin post-pandemiya dövrü haqqında düşünməli olduq. Beləliklə, Azərbaycan bu ilin mart ayında Bakıda Qoşulmama Hərəkatının pandemiyadan sonraki bərpaya həsr olunmuş növbəti sammitini uğurlu təşkil etdi. Biz burada qlobal əhəmiyyətə malik məsələləri müzakirə etdik və pandemiyadan sonraki dövrdə daha yaxşı bərpa üzrə fikirlərimizi bölüşdük. Ehtiyacı olan ölkələrə yardım göstərmək Azərbaycanın sədirliyinin digər prioriteti idi. Azərbaycan əksəriyyəti Qoşulmama Hərəkatına üzv olan 80-dən çox ölkəyə iki tərəfli qaydada ya da Ümumdünya Səhiyyə Təşkilatı vasitəsilə COVID-19 ilə bağlı maliyyə və humanitar dəstək göstərib. Azərbaycan Ümumdünya Səhiyyə Təşkilatına 10 milyon ABŞ dolları məbləğində könüllü tövbə verib. Biz həmçinin 5 ölkəni peyvəndlə təmin etmişik. Yuxarıda qeyd etdiyim Mart sammitində mən həmçinin Afrika və inkişaf etməkdə olan kiçik ada dövlətlərinə post-pandemiya dövründə bərpanı dəstəkləmək üçün iki qlobal çağırış elan etdim. Azərbaycan ilk donor kimi hər iki çağırış üçün 1 milyon ABŞ dolları ayırdı. Xanımlar və cənablar, multilateralizmin əsl müdafiəçisi və BMT-dən sonra ikinci böyük təsisat kimi Qoşulmama Hərəkatı yenidən formalaşan dünya nizamında öz yerini tapmalıdır. Biz Bandung prinsipləri üzərində qətiyyətlə dayanmalı, suverenliyin və ərazi bütövlüyünün pozulması, ölkələrin daxili işlərinə müdaxilə hallarına qarşı öz səsimizi ucaltmalıyıq. Hərəkatımızın dünya məsələlərində daha ön mövqedə olması mühüm əhəmiyyətə malikdir. Multilateralizm bizim güclü alətimizdir. Hazırda beynəlxalq təşkilatlar, xüsusilə də BMT, bəşəriyyətin gözləntilərinə cavab vermir. BMT-də ciddi islahatların aparılması qaçılmazdır. BMT Təhlükəsizlik Şurası keçmişin qalığıdır və hazırki reallıqları əks etdirmir. Biz Təhlükəsizlik Şurasında daha çox ölkənin təmsil olunması və coğrafi baxımından daha ədalətli olması üçün onun tərkibinin genişləndirilməsinin tərəfdarıyıq. Şadam ki, bugün bu ideya ilə bağlı dünyada artan konsensus vardır. Əvvəllər qeyd etdiyim kimi, BMT Təhlükəsizlik Şurasında Qoşulmama Hərəkatına bir daimi yer verilməlidir. Zənnimizcə, Qoşulmama Hərəkatına, İslam Əməkdaşlıq Təşkilatına və Afrika İttifaqına sədrlik edən ölkələr BMT Təhlükəsizlik Şurasında veto hüququ ilə rotasiya əsasında yer almalıdırlar.
Azərbaycan neokolonializm meyillərinin artmasından olduqca narahatdır. Dekolonizasiya prosesi nəticəsində yaranmış qoşulmama hərəkatı keçmişin bu utanc verici mirasına qarşı qətiyyətlə mübarizə aparmalı və onun tamamilə aradan qaldırılmasına öz tövbəsini verməlidir. Neokolonializmi hələ də davam etdirən ölkələrdən biri Fransadır. Fransanın Avropadan kənarda idarə etdiyi ərazilər Fransız müstəmləkə imperiyasının iyrənc qalıqlarıdır. Fransa Qəmər adalarının Mayot adası üzərində suverenliyinə, həmçinin Yeni Kaledoniya xalqının, o cümlədən özünün digər dəniz aşırı icma və ərazilərində yaşayan xalqların hüquqlarına hörmət etməlidir. Mən öz haqq işlərini və azadlıq arzularını beynəlxalq ictimaiyyətə çatdırmaq üçün Bakı Nazirlər Görüşü çərçivəsində tədbir keçirəcək Fransanın dəniz aşırı icma və ərazilərindən olan hörmətli nümayəndələri salamlayıram. Fransanın soyqırımla müşahidə edilən hakimiyyəti dövründə 1,5 milyona yaxın Əlcəzairli qətlə yetirib. Hələ də Paris muzeyində Əlcəzairli azadlıq döyüşçülərinin kəllə sümükləri müharibə qənimətləri kimi saxlanılır. Bu utanc verici və iyrənc hərəkətdir. Biz Fransa prezidenti Emmanuel Macron'dan həmin qəhrəmanların qalıqlarını Əlcəzairə təhvil verməsini tələb edirik. Özünü yalandan insan haqlarının və beynəlxalq hüququn müdafiəçisi kimi qələmə verən Fransa hələ də digər ölkələrin daxili işlərinə müdaxilə edir. Fransa qoşunlarının bu yaxınlarda Mali və Burkina Faso'da çıxarılması onun Afrikadakı amansız neokolonializm siyasətinin uğursuzluğa məhkum olduğunu bir daha göstərdi. Təəssüf ki, Fransa Azərbaycanın Qarabağ bölgəsində erməni separatizmini dəstəkləyərək geosiyasi rəqabət, xarici hərbi mövcudluq və orientalizm müstəmləkəçilik siyasəti ilə Cənubi Qafqaz regionunda eyni mənfur təcrübəni tətbiq etməyə çalışır. Fransa 20-ci əsrin ikinci yarısı boyunca Əlcəzairdə və özünün dəniz aşırı ərazilərində, Sakit Okeanda, Fransa Polineziyasında bir neçə nüvə silahı sınağı keçirmiş və bununla da qlobal səviyyədə ətraf mühitin deqradasiyasına, yerli icmalarda ciddi sağlamlıq problemlərinə səbəb olmuşdur. Fransa öz müstəmləkə keçmişinə, qanlı müstəmləkə cinayətlərinə və soyqırım aktlarına görə qoşulmama hərəkatına üzv olan Afrika, Cənub-Şərqi Asiya ölkələrindən və digər ölkələrindən üzr istəməlidir. Bir neçə gün əvvəl Niderlandın kralı ölkəsinin müstəmləkə keçmişinə və qul ticarəti ilə məşğul olduğuna görə rəsmən üzr istəyib. Biz onun fransız əmkarını da həmin hərəkət etməyə çağırırıq. Heç vaxt olmamaqdansa gec olması yaxşıdır. Əcdadları müstəmləkə siyasətinə məruz qalmış, qul kimi istifadə olunmuş, öldürülmüş, işgəncələr verilmiş və alçaldılmış insanlardan milyonlarla insanın qarşısında üzr istənilməsi yalnız Fransanın tarixi günahının etirafı deyil, həm də Fransanın Əlcəzairli yeniyetmənin vəhşicəsinə öldürülməsindən sonra üzləşdiyi dərin siyasi, sosial və humanitar böhranın nəticələrini aradan qaldırılmasına kömək edəcək. Fransada, xüsusilə də mediada və internetdə etnik azlıqlara qarşı davamlı və geniş şəkildə yayılmış irqçi, ayrı seçkili salam fikirlər, rəsmi şəxslər və parlamentin iki palatasının üzvləri tərəfindən irqi nifrət xarakterli çıxışlar getdikcə artmaqdadır. Bu yaxınlarda Əlcəzair əsilli 17 yaşlı yeniyetmənin Fransa polisi tərəfindən qətlə yetirilməsi bu ölkədə irqçiliyin və islamofobiyanın daha bir əlamətidir. Bu baxımdan biz BMT'nin polisin ateş açmasını pisləyən
və Fransanı hüquq mühafizə orqanlarında irqçilik və ayrı seçkiliyin dərin problemlərinin ciddi şəkildə həll etməyə çağıran bəyanatını dəstəkləyirik. Fransa hətta Korsika dilinə qadağa qoyur və etnik azlıqlar konsepsiyasını qəbul etmir, lakin eyni zamanda özünü Azərbaycandakı erməni milli azlığının müdafiəçisi kimi göstərməyə çalışır. Bu, riyakarlıq və ikili standartlardan başqa bir şey deyil. Fransa hakimiyyəti başqalarına mühazirə oxumağa cəhd etmək əvəzinə öz ölkəsində bu cür narahat edici meyillərə mübarizə aparmalıdır. Əziz dostlar, iqlim dəyişikliyi, su qıtlığı, ərzaq təhlükəsizliyi, məcburi miqrasiya kimi məsələlər bizim daimi diqqətimizi tələb edir. İnkişaf etməkdə olan kiçik ada dövlətləri iqlim dəyişikliyinin təsirlərinə daha həssasdır və eksistensional təhlükə ilə üzləşir. Miqrant qayıqlarının Aralıq dənizində qəzaya uğramasının dəhşətli fotoları xüsusilə narahat edicidir. Fikrimizcə, mədəniyyətlər arası və dinlər arası dialoqun təşviqi bizim gündəliyimizdə öndən duran məsələ olmalıdır. Biz geniş vüsət alan islamofobiya və ksenofobiya hallarından, həmçinin İslamın zorakılıq və terrorla eyniləşdirilməsi cəhdlərindən narahatıq. Danimarkada, Niderlandda, İsveçdə müqəddəs Quranın yandırılması və təhqir olunması və buna ifadə azadlığı adı altında bəraət qazandırılması tamamilə məsuliyyətsizlikdir, qəbul olunmazdır və bu pisləndirilməlidir. Sədrliyimiz dövründə Azərbaycan xalqı üçün ən önəmli və yadda qalan məqamlardan biri vətən müharibəsində bizim tarixi qələbəmizdir. 2020-ci ildə Azərbaycan Ermənistanı döyüş meydanında məğlub edərək Ermənistanın 30 illik işğalına son qoydu. İşğalçı ölkə Ermənistan kapitulyasiya aktını imzalamağa məcbur oldu. Bununla da Azərbaycan öz ərazi bütövlüyünü və tarixi ədaləti bərpa etdi. BMT Təhlükəsizlik Şurasının 93-cü ildə qəbul etdiyi 4 qətnaməsinin icrasını özü təmin etdi. Azərbaycanın bu qələbəsi beynəlxalq hüququn və ədalətin zəfəridir. 30 il əvvəl Ermənistan Azərbaycanın beynəlxalq səviyyədə tanınan ərazilərinin təqribən 20%-ni işğal etdi. Həm Ermənistanda, həm də Azərbaycanın işğal olunmuş ərazilərində etnik təmizləmə həyata keçirdi. Bunun nəticəsində 1 milyondan çox azərbaycanlı qaçqın və məcburi köçkünə çevrildi. Ermənistan 1992-ci ildə Xocalı şəhərində 613 azərbaycanlını, o cümlədən 106 qadını və 63 uşağı yalnız etnik mənsubiyyətinə görə vəhşicəsinə qətlə yetirdi və bununla da soyqırım törətdi. Ərazilərimiz işğaldan azad edildikdən sonra Azərbaycan indi bir sıra nəhəng çağırışlarla üz-üzədir. Keçmişdə işğal altında olmuş ərazilərdə dağıntıların miqyası bizi dəhşətə gətirdi. Azərbaycanın şəhər və kəndləri Ermənistan tərəfindən qəsdən dağıdılmış, talan olunmuş, bütün mədəni və dini abidələr, məscidlər təhqir olunmuş, qarət edilmişdir. Ermənistan işğal etdiyi ərazilərdə urbisid, kulturisid və ekosid törətmişdir. İşğal altında olmuş ərazilərdəki 67 məsciddən 65-i dağıdılıb, qalanlar isə donuz və inəklər üçün tövlə kimi istifadə edilib. Bu da bütün dünya müsəlmanlarına qarşı təhqirdir. 60 min hektar meşəlik məhv edilmiş, kəsilmiş və daşınmışdır. Torbaqlarımız və çaylarımız çirkləndirilmiş və zəhərləndirilmişdir. Ermənistan indi də Azərbaycanın Naxçıvan Muxtar Respublikası ilə sərhədində transsərhəd ekoloji fəlakət törətməklə davam edir. Bununla Ermənistan 1991-ci il transsərhəd kontekstdə ətraf mühitə təsirin qiymətləndirilməsi konvensiyasından, ESPO konvensiyasından irəli gələn öhdəliklərini pozmuş olur. Bu konvensiyada ölkələrin mənfi transsərhəd təsirlərindən qaçmaq üçün bir-biri ilə məsləhətləşmə aparılmasının vacibliyi açıq şəkildə qeyd edilir. Ermənistanın işğalının digər mənfi fəsadı minalardır. Azərbaycan hazırda dünyada minalarla ən çox çirkləndirilmiş 10 ölkə sırasındadır. 2020-ci ilin noyabrında vətən müharibəsi başa çatdıqdan sonra mina partlayışı
yağışı nəticəsində təxminən 300 Azərbaycanlı həlak olub və ya ağır yaralanıb. İşğaldan azad edilmiş ərazilərdə baş verən hər bir mina partlayışı Ermənistanın törətdiyi hərbi cinayətlərin uzun siyasının davamıdır. Mina problemi Ermənistan tərəfindən Azərbaycan xalqının fundamental insan hüquqlarının pozulmasıdır. ...2020-ci ildəki kapitulyasiyasından sonra Ermənistan küllü miqdarda mina istehsalını davam etmişdir və onları Laçın Sərhəd Gömrük Buraxılış Məntəqəsi yaradılana qədər hərbi məqsədlər üçün Azərbaycanın Qarabağ bölgəsinə daşıyırdı. Minalar yenidən qurma prosesində və keçmiş məcburi köçkünlərin azad edilmiş ərazilərə qayıdışını ləngidir. Bunu nəzərə alaraq, Azərbaycan humanitar mina təmizləmə üzrə xüsusi milli dayanıqlı inkişaf məqsədi müəyyənləşdirib. Bundan başqa, Azərbaycan qlobal miqyasda humanitar mina təmizləmə səylərini dəstəkləyir və mina təmizləmənin 18-ci dayanıqlı inkişaf məqsədi olmasının təklifini irəli sürüb. Əminəm ki, qoşulmama hərəkatının üz dövlətləri səsimizi qlobal miqyasda eşitdirmək üçün minaların təsirinə məruz qalmış ölkələrin həmfikirlər qrupunun yaradılması təklifimi dəstəkləyəcək. Ermənistan həmçinin 1-ci Qarabağ müharibəsi nəticəsində işgəncələrə məruz qalan, öldürülən və kütləvi məzarlıqlarda bastırılan 4000-ə yaxın itkin düşmüş Azərbaycanlının taleyini müəyyənləşdirilməsində tam şəffaflığı təmin etməli və əməkdaşlıq etməlidir. Bütün bu çətinliklərə baxmayaraq, Azərbaycan işğaldan azad edilmiş 10.000 kvadrat kilometrlik ərazidə özünü maliyyə imkanları hesabına sıfırdan irimiqyaslı yenidən qurma işlərini uğurla həyata keçirir. Münaqişə başa çatdıqda az sonra Azərbaycan Ermənistanla bir-birin suverenliyinin və ərazi bütövlüyünün qarşılıqlı tanınması əsasında sülh sazişi imzalamaq üçün 5 əsas prinsipi təqdim edib. Ermənistan, Qarabağ Azərbaycanın tərkib hissəsi kimi tanımağa məcbur olmasına baxmayaraq, Rusiya sülh məramlarının müvəqqəti yerləşdirildiyi Azərbaycan ərazilərini hələ də Ermənistan silah qüvvələrinin qalıqları mövcuddur. Əgər Ermənistan həqiqətən də regionda çoxdan gözlənilən sülhdə maraqlıdırsa, onda onun silahlı qüvvələri Azərbaycanın Qarabağ bölgəsindən tamamilə çıxarılmalıdır. Bölkədəki erməni hərbi və yarım hərbi elementləri tərk silah edilməlidir. Ermənistan həmçinin Zəngəzur dəhlizinin açılmasına mane olur ki, o dəhliz Azərbaycanın əsas hissəsini Naxçıvan Muxtar Respublikası ilə birləşdirilməlidir. Bu isə onun 2020-ci il noyabrın 10-da imzaladığı kapitulyasiya aktı ilə üzərinə götürdüyü digər öhdəlikdir. Xanımlar və cənablar, fürsətdən istifadə edərək işğal zamanı və işğaldan sonra Azərbaycanın ədalətli mövqeyini dəstəkləməkdə göstərdikləri prinsipial mövqeyə görə qoşulmama hərəkatının ölkələrinə dərin minnətdarlığımı bildirmək istəyirəm. Mən xüsusilə 2020-ci və 2022-ci illərdə qoşulmama hərəkatı ölkələrinin BMT Təhlükəsizlik Şurasında Azərbaycan əleyhinə olan birtərəfli və qərəzli bəyanatların qəbul edilməsinin qarşısını aldıqları iki hala istinad edirəm. Mən həmçinin qoşulmama hərəkatının bütün üzv dövlətlərinə, həmrəyliyə və Azərbaycanın sədrliyi uğurla həyata keçirmək üçün göstərdikli dəstəyə görə təşəkkür etmək istərdim. Qoşulmama hərəkatının əlaqələndirmə bürosunun Bakı Nazirlər görüşünə uğurlar arzu edirəm. Əminəm ki, bu görüş üzv ölkələr arasında səmərəli və nəticə yönümlü müzakirələrlə yadda qalacaqdır. Təşəkkür edirəm. Your Excellency, Mr. President, on behalf of the participants, Zat Əliyyəri, Cənab Prezident, Qoşulmama Hərəkatının Nazirlər Görüşü adından, samit adından sizə yönəldici və dərin fikirlərlə dolu çıxışa görə təşəkkür edirəm. Və bildiyiniz kimi, sizin təşəbbüsünüzlə Qoşulmama Hərəkatı pandemiya ilə əlaqədar çağırışları əməkdaşlıq imkanlarına çevirməyə nail olmuşdur. Qoşulmama Hərəkatının institusional quruluşu sizin rəhbərliyi altında gücləndirilmiş, əməkdaşlıq və üzv dövlətlər arasında əməkdaşlıq genişləndirilmişdir. Xahiş edirik, bizim səmimi qəlbdən təşəkkürümüzü qəbul edin, cənab prezident, və bizim hərəkatın daha effektiv, daha güclü fəaliyyətinə tövbə verilmişdir.
Bugün Prezident İlham Əliyev İraqın baş nazirinin müavini Xarici İşlər Naziri Fuad Hüseyni qəbul edib. Dövlətimizin başçısı bu ilin martında Qoşulmama Hərəkatının COVID-19'a qarşı mübarizə üzrə təmas qrupunun zirvə görüşü zamanı İraq Prezidenti Əbdüllətif Cəmal Rəşid ilə görüşünü məmnunluqla xatırladı. Həmin görüş zamanı Azərbaycan-İraq əlaqələrinə dair geniş fikir mübadiləsinin aparıldığını qeyd etdi. Fuad Hüseyni İraqın Prezidenti Əbdüllətif Cəmal Rəşid və Başnazir Şia Əs-Sudaninin salamlarını dövlətimizin başçısına çatdırdı. Prezident İlham Əliyev salamlara görə minnətdarlığını bildirdi, onun da salamlarını İraqın prezidentinə və baş nazirinə çatdırmağı xahiş etdi. İraqın baş nazirinin müavini, Xarici İşlər Naziri ölkələrimiz və xalqlarımız arasında tarixi əlaqələrin olduğunu vurguladı. Söhbət zamanı ölkələrimizin beynəlxalq təşkilatlarda, o cümlədən Qoşulmama Hərəkatı, İslam Əməkdaşlıq Təşkilatı, OPEC Plus formatı çərçivəsində uğurla əməkdaşlıq etdikləri vurgulandı. Fuad Hüseyni İraqın Azərbaycanın Qoşulmama Hərəkatının sədrliyini daim dəstəklədiyini bildirdi. Ölkəmizin hərəkata uğurlu sədirliyi münasibəti ilə təbriklərini çatdırdı. Görüşdə münasibətlərimizin müxtəlif istiqamətlərdə inkişaf perspektivləri, o cümlədən enerji və turizm sahələrində əməkdaşlıq, iqtisadi-ticari əlaqələrin genişləndirilməsi məsələləri ilə bağlı fikir mübadiləsi aparıldı. Xüsusilə turizm sahəsində əlaqələrin COVID-19'dan əvvəlki dövrdəki uğurlu dinamikaya uyğun olaraq genişləndirilməsi, İraqın və Azərbaycanın müxtəlif şəhərləri arasında birbaşa hava reislərinin açılması, sərmayələr, kənd təsərrüfatı sahələrində əməkdaşlıq məsələləri müzakirə olundu. Həmçinin rəsmi və biznes nümayəndə heyətlərinin qarşılıqlı səfərlərinin önəmi qeyd edildi. Bugün Prezident İlham Əliyev Türkiyənin Xarici İşlər Naziri Hakan Fidan'ı da qəbul edib. Hakan Fidan'ı Türkiyənin Xarici İşlər Naziri təyin edilməsi münasibətilə təbrik edən Prezident İlham Əliyev ona fəaliyyətində uğurlar arzuladı. Dövlətimizin başçısı Türkiyə Prezidenti Rəcəb Tayyip Erdoğan'ın seçkilərdən sonra Azərbaycana dövlət səfəri etməsini ölkələrimiz arasında qardaşlıq və müttəfiqlik münasibətlərinin nümunəsi kimi qiymətləndirdi. Təbrikə görə minnətdarlığını bildirən Hakan Fidan həm çalışdığı əvvəlki vəzifələrdə, həm də hazırda Xarici İşlər Naziri kimi Azərbaycanla Türkiyə arasındakı qardaşlıq və dostluq münasibətlərinin inkişafını daim rəhbər tutduğunu qeyd etdi. Türkiyənin Qoşulmama Hərəkatının əlaqələndirici bürosunun nazirlər görüşünə dəvət olunmasına görə təşəkkürünü bildirdi. Türkiyənin Xarici İşlər Naziri Azərbaycanın Qoşulmama Hərəkatının uğurlu sədrliyi münasibəti ilə dövlətimizin başçısını təbrik etdi və bununla da ölkəmizin çox önəmli prosesə rəhbərlik etdiyini vurguladı. Dövlətimizin başçısı Azərbaycanın sədrliyi dövründə Qoşulmama Hərəkatının təsisatlanması prosesində ölkəmizin gördüyü işlər, həmçinin sədrliyi prosesi barədə məlumat verdi. Söhbət zamanı regional məsələlərə dair fikir mübadiləsi aparıldı. Prezident İlham Əliyev Azərbaycanla Ermənistan arasında münasibətlərin normallaşdırılması, Cənubi Qafqazda davamlı sülh və təhlükəsizliyin təmin olunması istiqamətində gedən proseslər barədə danışdı. Azərbaycan, Türkiyə dostluq və qardaşlıq münasibətlərinin strateji müttəfiqlik zəminində bir millət, iki dövlət prinsipi əsasında bütün sahələrdə uğurla inkişaf etdiyi vurgulandı, ölkələrimizin daim bir-birinin yanında olduqları qeyd edildi. Prezident İlham Əliyev İran İslam Respublikasının Xarici İşlər Naziri Hüseyn Əmir Əbdullahiyanı da qəbul edib. İranın Xarici İşlər Naziri onu qəbul etdiyinə görə dövlətimizin başçısına təşəkkürünü bildirdi. Hüseyn Əmiri Abdullahiyan, İran İslam Respublikasının prezidenti Seyid İbrahim rəisinin salamlarını dövlətimizin başçısına çatdırdı. Prezident İlham Əliyev salamlara görə minnətdarlığını bildirdi, onun da salamlarını İran prezidentinə çatdırmağı xahiş etdi. Qoşulmama hərəkatına uğurlu sədirliyi münasibəti ilə Azərbaycanı təbrik edən İranın Xarici İşlər Naziri ölkəmizin sədirliyi dövründə hərəkatın davamlı və dinamik sürətdə inkişaf etdiyini vurguladı. Hüseyn Əmir Abdullahiyan Prezident İlham Əliyevin Qoşulmama hərəkatının nazirlər görüşünün açılış mərasimindəki çıxışında çox vacib məqamlara toxunduğunu deyərək bu tədbirin əhəmiyyətini qeyd etdi. Onun gündəliyində çox vacib məsələlərin müzakirə edildiyini vurguladı. Hüseyn Əmir Abdullahiyan ölkələrimiz arasında iqtisadi, ticari əlaqələrin inkişafında müsbət dinamikanın olduğunu dedi. Şimal-Cənub nəqliyyat dəhlizinin inkişaf etdirilməsində Azərbaycanla İranın mühüm rol oynadığını qeyd etdi. Azərbaycan səfirliyinə qarşı törədilmiş terror aktının İranın məhkəmə və hüquq mühafizə orqanları tərəfindən çox ciddi şəkildə araşdırıldığını diqqətə çatdıran nazir, Azərbaycanın Tehrandakı səfirliyinin fəaliyyətinin tezliklə bərpa olunacağına ümidvarlığını ifadə etdi. Prezident İlham Əliyev öz növbəsində Azərbaycanın İrandakı səfirliyinin
işbirliğine karşı törədilən bu terror aktında müqəssir olan şəxslərin layiqli cəzasını alacaqlarına ümidvar olduğunu bildirdi. Dövlətimizin başçısı Azərbaycanın qoşulma hərəkatında rolu və onun təsisatlanması istiqamətində həyata keçirdiyi işlərdən danışdı. Söhbət zamanı iqtisadi-ticari əlaqələrin son dövrlərdə artan dinamikası məmnunluqla qeyd edildi. Şimal-Cənub nəqliyyat dəhlizinin həmçinin bu marşrutla bərabər Şərqi Zəngəzur iqtisadi rayonu ilə Azərbaycanın Naxçıvan Muxtar Respublikası arasında kommunikasiya bağlantılarının icrasının inkişaf perspektivlərinə dair fikir mübadiləsi aparıldı. Hər iki ölkənin aidiyyatı nümayəndə heyətlərinin yaxın vaxtlarda görüşünün keçiriləcəyi müsbət hal kimi qeyd olundu. Bugün Prezident İlham Əliyev Özbəkistan Respublikasının Xarici İşlər Naziri Bəxtiyor Saidovu qəbul edib. Bəxtiyor Saidov qeyd etdi ki, Özbəkistan Prezidenti Şavkat Mirziyoyev əziz dostu və qardaşı Prezident İlham Əliyevə salamlarını çatdırıb. Dövlətimizin başçısı salamlara görə minnətdarlığını bildirdi. Onun da salamlarını Özbəkistan Prezidentinə çatdırmağı xahiş etdi. Bəxtiyor Saidov Azərbaycanın qoşulmama hərəkatına sədrliyi və nazirlər görüşünün uğurla keçirilməsi münasibəti ilə təbriklərini çatdırdı. O, Azərbaycan Prezidentinin Özbəkistana dövlət səfəri çərçivəsində iki dövlət başçısının müəyyənləşdirdiyi tapşırıqlara uyğun olaraq fəaliyyətin davam etdirildiyini və qarşıya qoyulmuş bütün məqsədlərin diqqətdə saxlanıldığını vurguladı. Prezident İlham Əliyev öz növbəsində Özbəkistana dövlət səfərini məmnunluqla xatırladı. Dövlətimizin başçısı işğaldan azad olunmuş ərazilərdə Özbəkistan tərəfindən məktəb tikintisi layihəsinin xüsusi önəm daşıdığını bildirdi. Prezident Şavkat Mirziyoyevin tezliklə Azərbaycana səfərinin gözlənildiyini qeyd etdi. Söhbət zamanı Azərbaycanın və Özbəkistanın qoşulmama hərəkatı, Türk dövlətləri təşkilatı və digər beynəlxalq təşkilatlar çərçivəsində səmərəli əməkdaşlıq etdikləri diqqətə çatdırıldı. İki tərəfli gündəlikdə duran məsələlərə dair fikir mübadiləsi aparıldı. Bugün Azərbaycan Prezidenti İlham Əliyev Montenegro'nun baş naziri və xarici işlər naziri vəzifəsini icra edən Dritan Abazoviçi qəbul edib. Montenegro'nun baş naziri və xarici işlər naziri vəzifəsini icra edən Dritan Abazoviç, qoşulmama hərəkatının əlaqələndirici bürosunun nazirlər görüşünə dəvətə görə təşəkkürünü bildirdi və Azərbaycanın qoşulmama hərəkatına uğurlu sədirliyi münasibəti ilə təbriklərini çatdırdı. Söhbət zamanı Azərbaycan Prezidenti və Dritan Abazoviçin bu il Davosda keçirilmiş görüşü məmnunluqla xatırlandı. Görüşdə Montenegro'nun Azərbaycanla enerji, turizm, investisiyalar və digər sahələrdə əməkdaşlığın inkişaf etdirilməsində maraqlı olduğu qeyd edildi. Həmçinin beynəlxalq təşkilatlar çərçivəsində ölkələrimizin bir-birinə dəstəyi vurğulandı. Bugün Prezident İlham Əliyev Fələstin Dövlətinin Xarici İşlər Naziri Riyad Əl-Məlikini qəbul edib. Riyad Əl-Maliki Azərbaycanın Fələstində diplomatik nümayəndəliyinin açılması ilə bağlı təşəkkürünü bildirdi. O, Azərbaycanın Xarici İşlər Nazirinin Fələstinə səfərinin önəmini vurguladı. Bu addımların Azərbaycanla Fələstin arasında ikitərəfli əlaqələrin inkişafına ciddi təkan verəcəyinə əminliyini ifadə etdi. Fələstin dövlətinin Xarici İşlər Naziri Azərbaycanın qoşulmama hərəkatına uğurlu sədrliyi münasibəti ilə təbriklərini çatdırdı. O, Azərbaycanın daim Fələstinə göstərdiyi humanitar yardımın və dəstəyin Fələstin xalqı tərəfindən yüksək qiymətləndirildiyini vurguladı. Riyad Əl-Maliki Azərbaycanı öz torpaqlarını işğaldan azad etməsi münasibəti ilə təbrik etdi. Azərbaycan Prezidenti Fələstin Dövlətinin Baş Naziri Muhammed Ştayyeh ilə görüşünü məmnunluqla xatırladı. Dövlətimizin başçısı bu görüş əsnasında Fələstində Azərbaycan tərəfindən məktəbin tikilməsi layihəsi barədə müraciətin olduğunu qeyd edərək, buna müsbət münasibətin bildirildiyini və tezliklə bu layihənin icra olunacağını qeyd etdi. Dövlətimizin başçısı Azərbaycanın Fələstində diplomatik nümayəndəliyinin açılmasını müsbət addım kimi dəyərləndirdi. Söhbət zamanı beynəlxalq təşkilatlar çərçivəsində əməkdaşlıq və qarşılıqlı maraq doğuran digər məsələlər ətrafında fikir mübadiləsi aparıldı. Azərbaycanın İrandakı səfirliyinə qarşı terror aktı törədən şəxsə ən ağır və şiddətli cəza veriləcək. Biz anlaşılmazlıqları aradan qaldıraraq, ölkələrimiz və xalqlarımız arasındakı müştərək əlaqələri yenidən bərpa edə bilərik. Cü ildən qoşulmama hərəkatına üzv dövlətlər Azərbaycanın hərəkata sədrlik etməsinə yetkinliklə razılıq verib. Azərbaycan bu müddətdə gördüyü işlərlə təsisatın beynəlxalq aləmdə nüfuzunun artmasına geniş imkanlar yarada bilib. Əməkdaşımız Jalə Mütəlimovanın hazırladığı materialda qoşulmama hərəkatının fəaliyyətinə nəzər salaq.
Azərbaycanın hərəkata sədrliyinin ilk illəri COVID-19 pandemiyası ilə mübarizə dövrünə təsadüf edib. Prezident İlham Əliyevin təşəbbüsü ilə qoşulmama hərəkatı pandemiya ilə mübarizədə qlobal lider rolunu öz üzərinə götürdü və dünya ictimaiyyətini bu təhdidlə mübarizədə səfərbər etdi. 2020-ci ilin mayında hərəkatın COVID-19 ilə mübarizəyə həsr edilən liderlər səviyyəsində onlayn sammitin keçirilməsi bu istiqamətdə atılan ilk addımlardandır. Sammitdə Prezident İlham Əliyev BMT Baş Assambleyasının pandemiya ilə mübarizəyə həsr edilən xüsusi sessiyasının keçirilməsini təklif etdi. Bu təklif 150-dən çox ölkə tərəfindən dəstəkləndi və 2020-ci ilin dekabrında xüsusi sessiya uğurla baş tutdu. Peyvənd millətçiliyinə qarşı mübarizə 80-dən çox ölkəyə koronavirusla bağlı maliyyə və humanitar yardım, Ümumdünya Səhiyyə Təşkilatının COVID-19-la mübarizə işinə 10 milyon Amerika Birləşmiş Ştatları dolları dəyərində könüllü maliyyə töhfəsi, 2019-cu ildə qoşulmama hərəkatının samitinə ev sahibliyi təsdiq etdi ki, Azərbaycan artıq yardım alan yox, yardım göstərən ölkədir. NAM is very important. International organization, second biggest. Hazırda bu təşkilat dünyanın ikinci ən böyük beynəlxalq təşkilatıdır. Montenegro bura müşahidəçi ölkə kimi gəlib. Burada vacib məsələlər müzakirəsi aparılır və həlli yollar axtarılır. Azərbaycan prezidenti ilə görüşmək fürsətindən istifadə edərək Montenegro və Azərbaycan arasındakı əlaqələri daha da inkişaf etdirmək məqsədi ilə təkliflər irəli sürəcəyik. Biz gələcəkdə iki ölkə arasında turizm sektorunun inkişaf etməsini istəyirik. Bunun üçün layihələrimiz var. I think the event is well organized and tədbirlər yaxşı təşkil olunub və bütün nümayəndə heyətləri böyük qonaqpərvərliyə görə minnətdardır. Biz pandemiya dövründə bu böyük təşkilatın bir parçasına çevrildik. Olduqca böyük uğurdur. Azərbaycan prezidenti deyir ki, inkişaf etməkdə olan ölkələrin daha çox dəstəyə ehtiyacı var. Bunun üçün dünya dövlətləri birlik və bərabərliyə can atmalıdır. Gündəmimizdə bir çox qlobal məsələlərin müzakirəsi də yer alır. Qazaxıstan müşahidəçi dövlət kimi iclasları və çıxışları yaxından izləyir. Tədbirin Bakıda keçirilməsi isə qardaş Azərbaycanın regionda sülhün və ədalətin necə qoruyucusu olduğunu bir daha göstərir. Azərbaycanın sədrliyi dönəmində Bakının təşəbbüsü ilə hərəkatın Avropa İttifaqı ilə əməkdaşlığı başladı. Kiçik ada dövlətləri və Afrika ölkələrinin pandemiyadan sonra daha yaxşı bərpası üçün qlobal çağırışlar elan edildi. Üzv dövlətlərin təsisatlanma ideyası irəli sürüldü, parlament və gənclər şəbəkələri yaradıldı və 2021-ci ildə Belqradda, 2023-cü ilin martında Azərbaycanda qoşulmama hərəkatı təmas qrupunun samiti keçirildi. Azərbaycanın sədrliyi dönəmində hərəkat dünyada soyuq müharibələr mentalitetinin hökm sürdüyü zamanda siyasi proseslərdəki yerini və gələcək siyasətini müəyyənləşdirdi. Habelə ərzaq təhlükəsizliyi, suqıtlığı, iqlim dəyişikliyi kimi mühüm əhəmiyyəti olan məsələləri gündəmdə saxladı. Hərəkat kolonial idarəçiliyə üstünlük verən Fransa kimi dövlətlərin fəaliyyətini də diqqətdə saxladı. Bununla da mühüm mötəbər beynəlxalq təsisata çevrildi. İndi təsisat hətta bir-biri ilə kəskin münasibətdə olan 120 dövləti özündə birləşdirir. Bu effektiv nəticə Azərbaycan prezidenti İlham Əliyevin tarixi uğurudur. We are going to discuss ways to improve. Mövqelərimizi yaxşılaşdırmaq və əlaqələrimizi gücləndirmək üçün müzakirələr aparırıq. Bu platforma bizə mühüm imkanlar yaradır. Gündəmin əsas mövzularından biri də COVID-19-dur. Pandemiya bitsə də fəsadları davam edir. Bugün dünyada aktual siyasi problemlərin həlli vacibdir. Ümid edirik ki, əlaqələrimiz bu problemlərin birdəfəli həlli üçün təsirli rol oynayacaq. Hərəkata sədrliyin Azərbaycana verdiyi üstünlüklər də var. Belə ki, ölkənin Birləşmiş Millətlər Təşkilatı Təhlükəsizlik Şurasında qeyri-daimi üzvləyə seçilməsində hərəkat üzvləri xüsusi rol oynadı. İşğaldan azad edilən ərazilərdə dağıntıların aradan qaldırılması, bərpası, ərazilərin minalardan təmizlənməsi, itkin düşmüş şəxslərin problemi barədə məlumatların əldə olunması işi bu sıraya daxildir. Yeri gəlmişkən, hərəkata üzv dövlətlərin bir hissəsi mina və partlamamış hərbi sursatlarla ən çox çirklənmiş ölkələr sırasındadır. Azərbaycan Prezidenti İlham Əliyev bu səbəbdən hərəkatın minaların təsirinə məruz qalmış ölkələrin həmfikirlər qrupunun yaradılması təklifi ilə də çıxış edib. Jəlim Təlimova, Kamil Eldaroğlu, Niftulla Məmmədli, Xalid Əliyev, ASTV Xəbər. Qoşulmama hərəkatına üzv dövlətlərin Bakıda keçirilən növbəti samitində Fransada son zamanlar baş verən anarxist meyllərdə müzakirə olunub. Rəsmi Parisin bugünkü siyasi kursu və davranışlarına dair fikirlər səslənib. Samit iştirakçıları Fransanın irqçi siyasətini ciddi şəkildə tənqid ediblər.
Macron hakimiyyəti dövründə Fransanın yürütdüyü ilkçi və digər ölkələrə qarşı baskı siyasəti özünün pik həddinə çatıb. Rəsmi Parisin bugünkü davranışları deməyə əsas verir ki, ölkə illərdə öz siyasi ampulasını dəyişmir. Bakıda reallaşan qoşulmama hərəkat ölkələrinin sammitində səslənən bu fikir həm də onu təsdiq edir ki, Azərbaycan Fransa ilə bağlı qaldırdığı bütün məsələlərdə son dərəcə haqlıdır. Yes, what happened in France now? Fransa'da baş veren hadiseler gösterir ki, bu ülkenin illerdir devam eden siyasi ampulasıdır. Hele de irkçilik ve ayrıseçkiliği yaşayırız. Biz Cənubi Amerika'danıq ve mənzara göz karşısındadır. Fransa hele de ülkemize təzyiq göstermeye çalışır. Onlar bizi müstemleki altında saxlayır. Özümüz için, ülkemiz için ne istediğimize karar verə bilmirik ve burada olmağımızın səbəbi budur. Azerbaycan Prezidenti çıxışında Fransa hakkında danışdı. Elbette o haklıdır. Müzakirələr zamanı ayrıseçkiliğin ve irkçiliğin ne kadar büyük fəsadlara yol açdığını danışmaq üçün gözəl platforma tapmışıq. İllərdir digər dövlətlərə demokratiya adı altında rəngli inqilablar ixrac etməyə çalışan Fransa indi bu mirank effekti ilə ən ağır zərbələr alır. Ölkənin hər yerində söz, media və insan azadlığı hər gün təqiblərə məruz qalır. Ksenofobiya, islamofobiya bu ölkənin sağalmaz mərəzinə çevrilib. Xüsusilə mediaya qarşı törədilən ədalətsizliklər dünyada və nüfuzlu təşkilatlarda ölkəni himayəsiz, müdafiəsiz qoyub. Bu tədbirdə iştirak etdiyim üçün özümü xoşbəxt hiss edirəm. Haqqında danışacağımız bir çox mövzu var, xüsusilə son dövrdə Fransada baş verənlər haqqında. Həqiqətən demokratiya əleyhinə atılan addımlardır, xüsusilə mediaya qarşı törədilənlər. Beynəlxalq konvensiyalar bunu qəbul edə bilməz. Biz bir daha belə halların təkrarlanmaması üçün əlimizdən gələni etməliyik. Bəlkə də təəssüf hissi ilə qeyd edilməlidir ki, hamının mədəniyyət beşiyi saydığı Fransa, onun cənnəti sayılan Paris bugün insanlığın cəhənnəminə çevrilib. İndi burada təkcə irqlərin mübarizəsi getmir, insanlığa olan ümidin taleyi də həll olunur. Görünən isə odur ki, Emmanuel Macron hakimiyyəti dövründə ölən təkcə ümidlər olmayacaq. Jalem Təlimova, ASTV Xəbər. Qoşulmama hərəkatının əlaqələndirmə bürosunun nazirlər görüşü çərçivəsində Fransanın müstəmləkə ölkələrdə törətdiyi cinayətlərə həsr olunmuş foto sərgi də təşkil olunub. Bakı Konqres Mərkəzində keçirilən toplantıda əsas diqqət çəkən məqamlardan biri də məhz foyedə sərgilənən bu fotolardır. O fotolar ki, onlar hər biri özündə bəşəriyyət tarixinin ən qanlı hadisələrini nümayiş etdirmiş olur. Belə ki, tədbirə qatılan Qoşulmama Hərəkatının üzv ölkələrinin nazirləri bu fotolarda fransızların Afrika qitəsində həyata keçirdiyi ən böyük, ən bəşəri cinayətləri görmüş olurlar. Tükürpədici görüntülərdir. Şəkillərdə belə olsa, bu cür vəhşiliyə şahidlik etmək insanda vahimə yaradır. Axı insan hansı təfəkkürə sahib olmalıdır ki, etdiyi cinayətləri fəxrlə lentə alsın? Sərgilənən şəkillər də onu göstərir ki, bu qəddarlıq hələ uşaqlıqdan təbliğ edilir. Fransa. Paris Avropanın qəlbi kimi təlqin edilsə də, demokratiya carçılarının əli 1,5 milyondan çox Əlcəzairlinin qanına batıb. Maraqlıdır. Bugün Qarabağda yaşayan ermənilərin haqqını müdafiə edən Fransa, müstəmləkəyə çevirdiyi torpaqlarda xalqa niyə zülm verirdi? Fransız vəhşiliyi təkcə müdafiəsiz ölkələrdə yox, həm də elə Paris küçələrində meydan sulayır. Bütün bu faktlardan sonra isə ağla tək bir söz gəlir. Utanmasan oynamağa nə var ki? Kamil Eldaroğlu, Fidan Şakirqızı, Xalid Əliyev, Rövşən İlyasov, ASTV Xəbər. Fransa Prezidenti Emmanuel Macronun dırnaq arası uzaq görənliklə irəli sürdüyü Revolution siyasi proqramı Fransada gerçək dağıdıcı inqilabla nəticələnə bilər. Avropanın aparıcı dövlətlərindən olan və illər əvvəl Ərəb ölkələrdəki rəngli inqilablarının müəlliflərindən sayılan Fransada bugün həmin inqilabların bumerang effekti yaşanır. Vəziyyət o həddə çatıb ki, Macron hətta ölkədəki narkomafiyadan kömək umur. İyunun 27-sində Fransanın Nanter şəhərində Əlcəzair əsilli gəncin polis tərəfindən öldürülməsindən sonra başlayan ixtişaşlar ölkənin digər böyük şəhərlərinə də yayıldı. İxtişaşların əsasən 14-18 yaşlı gənclər tərəfindən törədilməsinə baxmayaraq, hakimiyyət necə müqavimət göstərəcəyini bilmir. Macron specialnə priyexal
Bu yaxınlarda Macron polis bölməsinə gələrək yeni yetmələri kim sakitləşdirə bilər sualını verdiyində polislər ona bildirdilər ki, yalnız narkomafiya bu gənclərin qarşısını ala bilər. Çünki ixtişaşlar səbəbindən narkobiznes bir həftədə durğun vəziyyətdədir. İndi Fransadakı narkomafiyalar prezident Macrona bir növ kömək etmək üçün səy göstərir. Bu isə Fransa hökumətinin dərin böhranda olduğunu deməyə əsas verir. Amma bununla belə Fransa hökuməti fəal xarici siyasət yürütməyə çalışır. Bu siyasətin kimin maraqlarına uyğun olduğu isə bəlli deyil. Fransada çox təəssüf doğuran hadisələr yaşandı. İdarə olmaz vəziyyətə düşdülər. Dinç sakinlər zərər çəkdi, xüsusilə də jurnalistlər. Azərbaycan televiziyasının əməkdaşlarına qarşı hücum faktı olduqca ağır məsələdir. Belə bir hadisənin dəyərləndirilməsi çətindir. Hazırda baş verən proseslərə gəldikdə isə Fransa bu məsələdə demokratik və şəffaf davranmalıdır. Heç bir vətəndaşın hüququ tapdalanmamalıdır. Bugün Fransada yaşanan olaylar özünü demokratiyanın beşiği adlandıran bir ölkə üçün utanc vericidir və onun beynəlxalq aləmdə imicinə zərbə vurur. Fransada baş verən kütləvi həbslər də onun beynəlxalq nüfuzuna çox pis təsir göstərir. Əlbəttə ki, Fransa prezidenti ölkənin qeydinə qalmalıdır. Bu, vətəndaşların hüquqlarının ölkə demokratiyasının qarantı deməkdir. Görünən odur ki, prezident Macron insanların hüquqlarının və demokratiyanın qorunması üçün faktiki olaraq heç nə etmir. Bugün dünya Macronun yürütdüyü yaratma siyasətin acı nəticəsinə şahidlik edir. Bu artıq ixtişaş yox. Fransada vətəndaş müharibəsinin praktiki başlanğıcıdır. Hamımız bu ölkədə baş verənləri böyük təəssüf hissi ilə izləyirik. Çünki Fransa bizim üçün ən azından Gürcüstanda həmişə demokratiyanın və Avropa dəyərlərinin simvolu olub. Gördüyümüz kimi Avropa dəyərləri indi böyük təhlükə altındadır. Bu vəziyyəti düzəltmək üçün isə ilk növbədə hakimiyyət orqanları işlərini düzgün yerinə yetirməlidirlər. Özünə umac ola bilməyən Fransa hökuməti başqalarını ərişdə kəsməyə çalışır. Halbuki dırnaqarası demokratiyanın yaratdığı anarxiyanın uçurum dalğasının qarşısını kəsib, ölkəsində sülh və əminamanlığa aparacaq doğru addımlar atmalıdır. Əks halda bu dalğa Macronun siyasətini də, özünü də yuyub aparacaq. Kəmal Əziz qızı, ASTV Xəbər. Azərbaycanın İrandakı səfirliyinə qarşı törədilmiş terror aktı çox ciddi şəkildə araşdırılır. Bu barədə İranın Xarici İşlər Naziri Hüseyn Əmir Əbdullahiyan Bakıda jurnalistlərə açıqlamasında bildirib. O qeyd edib ki, bu cinayəti törədən şəxsə ən ağır və şiddətli cəza veriləcək. İranın Xarici İşlər Naziri iki ölkə arasında münasibətlərin bərpası məsələsinə də toxunub. Azərbaycan səfirliyinə qarşı törədilmiş terror aktı İranın məhkəmə və hüquq mühafizə orqanları tərəfindən çox ciddi şəkildə araşdırılır. Ümid edirəm ki, Azərbaycanın Tehrandakı səfirliyinin fəaliyyəti tezliklə bərpa olunacaq. Bu cinayəti törədən şəxsə isə ən ağır və şiddətli cəza veriləcək. Azərbaycan İran üçün yaxşı qonşu və qardaş ölkə hesab olunur. Bugün dövlət başçısı İlham Əliyevlə uğurlu və uzun danışığımız oldu. Danışıqlar anlaşılmazlıqları aradan qaldırmağa yardım etdi. Azərbaycanın milli təhlükəsizliyini İranın və regionun təhlükəsizliyi hesab edirik. İlham Əliyevlə görüşdə Azərbaycanın Tehrandakı səfirliyində baş verən hadisənin bizi kədərləndirdiyini, hiddətləndirdiyini və təəccübləndirdiyini də bildirdik və bu məsələni geniş müzakirə etdik. İranla Azərbaycan arasındakı yüksək səviyyəli əlaqələri bərpa edəcəyimizə inanırıq. Araz koridorunun açılması ilə əlaqədar İran prezidentinin göstərişi var. Bu isə xüsusilə kommunikasiya sahəsində İran-Azərbaycan münasibətlərinin inkişafı ciddi təkan verəcək. İran və Azərbaycan xalqları demək olar ki, regionda ən çox ortaq məxrəcə malik olan xalqlardır. Biz anlaşılmazlıqları aradan qaldıraraq, ölkələrimiz və xalqlarımız arasındakı müştərək əlaqələri yenidən bərpa edə bilərik. Qubada sel təhlükəsi. Kənddən keçən sel insanları təhlükə qarşısında qoydu. Qubada
Qanunsuz erməni hərbi birləşmələri Rusiya sülh məramlı kontingentinin müşayiəti altında Qarabağ ərazisindəki mövqelərinə silah sursat daşımaqda davam edirlər. Düşman bu dəfə Xankəndi xəlfəli yolundan istifadə edib. Onların hərəkəti bölmələrimizin texniki müşahidə vasitələri ilə qeydə alınıb. Video görüntülərdə Rusiya sülh məramlı kontingentinə məxsus hərbi maşınının müşayiəti altında ermənilərin döyüş mövqelərinə təminat vasitələrinin daşınması aydın müşahidə olunur. Qeyd edək ki, bu kimi qeyri-qanuni fəaliyyətlərlə bağlı görüntülər son günlər mütəmadi olaraq yayılır. Putin Paşinyanla Qarabağ və Laçın yolu ətrafındakı vəziyyəti müzakirə edib. Kremlin mətbuat xidmətinin yaydığı məlumata görə Rusiya prezidenti Vladimir Putinlə Ermənistanın baş naziri Nikol Paşinyan arasında telefon danışığı olub. Telefon danışığı Ermənistan tərəfinin təşəbbüsü ilə baş tutub. Söhbət zamanı Rusiya, Ermənistan və Azərbaycan liderləri arasında 2020-2022-ci illər üçün sazişlərin bütün kompleksinin ardıcıl həyata keçirilməsinin prinsipial əhəmiyyəti vurğulanıb. Putin Rusiya tərəfinin də Ermənistan Azərbaycan sülh müqaviləsinin işlənib hazırlamasında əməli yardımı davam etdirməyə hazır olduğunu təsdiqləyib. Müxtəlif səviyyələrdə təmasların davam etdirilməsi razılaşdırılıb. İşğaldan azad olunmuş ərazilərdə isə ötən ay 305 mina aşkarlanıb. Mina Təmizləmə Agentliyinin məlumatında bildirilir ki, iyunda 63 piyada, 242 tank əleyhinə mina və 552 partlamamış hərbi sursat zərərsizləşdirilib. 3000 hektara yaxın ərazi təmizlənib. Almaniyada tibb işçisi çatışmazlığı yaşanır. İndi həkimə müraciət etsəm, həftələrlə gözləməli oluram. Səbəb nədir? Problemin aradan qaldırılması üçün hökumət hansı işləri görür? Kvalifikasiyalı mütəxəssislər üçün Alman immiqrasiya qanunu qüvvəyə mindi. Xüsusi müxbirimizin araşdırması Berlindən hazırlanan reportajımızda. Ölkəmizdə qeyri-sabit hava şəraiti davam edir. Qubada leysandan yaranan sel rayonun ucqar kəndlərində fəsadlar törədib. Cimi kəndindən keçən sel bir ailəni təhlükə qarşısında qoyub, ətraflı növbəti sücretimizdə. Ötən gün yağan leysan güclü sellə əvəz olunub. Cimi kəndində yaşayan Nərmanovlar ailəsinin iki üzvü, ana və oğul son məqamda sel sularından xilas ola bilib. Sel vaxtda bizi aparmışdı, yəni ki, o oradan götürdü, qapıdan. Apardı deyə o yana kimi, o dibək. Yəni, mən ilişdim burada qaz turbasına, anama o izi apardı. Sonra uşaqlar gəldi, bizi çıxartdı. Ömrümdə birinci dəfədir belə sel görürəm, evləri bütün bağı su aparmışdı. Gördüm dostumu, anasını su aparır, mən də yaxınlaşdım, özümü attım suyun içinə, çıxartdım onları. Sel suları Nərmanovlar ailəsinin təsarifatına da ziyan vurub, həyat yanı sahəni su basıb. Həyatda vallahi ziyandır, qədərin bilmir ki, nə olub, hamısını yığıb aparır, heç nə qalmayıb, heç nə başbaltar qalır, nə ayaqqabı qalır, heç nə yoxdur, hamısını aparır, nə toyuqca qalır, qaz ışıq xətləri. Daha gördüyünüz kimi bərbat gündədir. Sel Qubanın daha bir kəndində, Sühübdə də fəsadlara səbəb olub. Rayon Fövqəladə Hallar Komissiyasının üzvləri hər iki kənddəki vəziyyəti və dəyən ziyanı öyrəniblər. 11 saylı xüsusi təyinatlı yol istismar idarəsinin texnikaları da əraziyə cəlb edilib. Elnur Teymurov, Elçin Qurbanov, Fidan Şakirqızı, ASTV Xəbər. Sel təhlükəsi Çində də yaşanıb, Cünsin şəhərində güclü yağışlar nəticəsində azı 15 nəfər həyatını itirib. Bu barədə Sinhua agentliyi məlumat yayıb, 4 nəfərin itkin düşdüyü bildirilir. Çinin mülki müdafiə qüvvələri axtarış xilas etmə işlərinə dronları da cəlb edib, belə ki, kömək gözləyən sakinlərə dronlar vasitəsilə xilas edici jiletlər və kəndirlər həmçinin qida çatdırılır. Henan əyalətində sel aparan avtomobilin çay yatağına düşməyinə bir neçə metr qalmış dronların atdığı kəndirlər sayəsində sürücü və sərnişinin son anda xilas etmək mümkün olub. Cənubda yerləşən Fujian əyalətində də pilotsuz uçan aparatlar onlarla Çinlinin
köməyinə çatıb. Başqa bir təbii fəlakət Niderlandda yaşanıb, qasırğa ciddi fəsad törədib bu ölkədə. Təbiət hadisəsi bir nəfərin ölümünə səbəb olub. Sürəti saatda 145 km çatan külək ağacları kökündən qoparıb. Çox sayda nəqliyyat vasitəsinə ziyan dəyib. Qasırğa hava və dəmir yol nəqliyyatının işinə ciddi problemlər gətirib. Amsterdamda Schiphol hava limanı 400-dən çox aviareysi ləğv edib. Ölkənin şimalında bütün qatarların hərəkəti dayandırılıb. Rusiya-Ukrayna müharibəsi getdikcə şiddətlənir. Şərq cəbhəsində Ukrayna tərəfi uğurlu əks-hücum əməliyyatları keçirdiyini bildirir. Cənubda isə əsas Zaporojye atom elektrik stansiyası ətrafında gərginlik artır. Qarşılıqlı ittihamlar isə davam edir. Son məlumatları biz Kiyevdən bizi bilə birbaşa bağlantıda olan xüsusi müxbirimiz Amal Alışarlıdan öyrənəcəyi. Salam Amal, döyüş bölgəsində günün əsas yeniliyi nədir? Çox sağ olun Dilarə Səlim. Günün xəbərlərinə hərbi əməliyyatlardan başlayaq. Silahlı qüvvələr qərargahının bugünə olan məlumatına görə cənub cəbhə xəttində vəziyyət stabildir. Əsas yeniliklər isə şərq cəbhəsində yaşanır. Ukrayna ordusunun Donetsk vilayətindəki təmas xətləri üzrə irəliləyişləri davam edir. Gələn son xəbərlərə görə xüsusilə Baxmut və Avdiyevka rayonları ətrafında Rusiya hərbi birlikləri bir neçə kritik mövqeyi itirərək geri çəkilməyə məcbur olub. Artıq Ukrayna qoşunlarının Baxmut rayonunun qərb məhəllələrinə girdiyi xəbəri var. Donbasda ağır itkilər bahasına əməliyyatlar davam edir. Bugün Rusiyaya aid 20-yə yaxın zirehli döyüş maşını vurulub. Donetskdə fiziki qüvvə baxımından da ciddi itkilər var. Quru qoşunları komandanı Aleksandr Sırski vəziyyəti dəyərləndirdi. Dedi, şərq cəbhəsində hərbi əməliyyatlar ağır, amma qənaətbəxş gedir. Wagner qoşunlarının Ukrayna cəbhəsinə geri qayıtma ehtimalı varmı? Sualına isə general dedi ki, Rusiyanın Wagner qoşunları Ukraynadan bir dəfəlik qaçdı. Cənub cəbhə xəttində isə gündəm yenidən Zaporojye Atom Elektrik Stansiyasının ətrafında gərginləşir. Bu barədə ən son Sky News-un məlumatı var, o kəşfiyyat xəbərlərini paylaşdı. Xəbərə görə Rusiya Energadar rayonundan hərbi birliklərinin böyük bir qismini geri çəkir. Burada iki ehtimal irəli sürülür, ya Ukrayna ordusunun bu istiqamətlərdə hücumları olacaq, ya da Zaporojye Atom Stansiyasında təxribat təhlükəsi var. Bu mövzuda müntəzəm olaraq tərəflər bir-birlərini ittiham edirlər. Zaporojye Atom Stansiyası hər iki cəbhə üçün kritik əhəmiyyət daşıyır. Orada da vəziyyət gərginləşməkdədir. Günü-gündən Zaporojye Atom Elektrik Stansiyası dünyanın tutumuna görə ən böyük stansiyalarından biri sayılır. Gün ərzində şərq vilayətlərinin əksəriyyətində yenə hava həyəcanı vardı. Hər hansı bir raket hücumu qeydə alınmayıb bu saatlara dək, amma ehtimal var. Paytaxtda və digər iri şəhərlərdə isə hərbi vəziyyət nəzarət altındadır, Dilarə Səlim. Hələlik Kiyevdən sözü yekunlaşdırıb yenidən Bakıya ötürürəm. Buyurun. Təşəkkür edirəm Amal və bir daha xatırladıram ki, Kiyevdən xüsusi müxbirimiz Amal Alışarlı son məlumatı bizə çatdırdı. Rusiya-Ukrayna müharibəsi fonunda sanksiyalar rublu zəiflətməkdə davam edir. 1 dolları 2022-ci ilin martından bəri ilk dəfə 90 rublu ötüb. Ümumiyyətlə, son 2 ayda rubl dollara nisbətən 14% ucuzlaşıb. Bunun təsirləri özünü necə göstərir və hökumət hansı addımları atmağa planlaşdırır? Bu haqda Moskvadan bizimlə birbaşa bağlantıda olan xüsusi müxbirimiz Zakir Musayev danışacaq. Salam Zakir, təfərrüatları səndən eşidək. Axşamınız xeyir Dilarə xanım. Bəli, artıq sizin də qeyd etdiyiniz kimi 2022-ci ildən bu yana rubl bu qədər ucuzlaşmamışdır və elə qeyd edim ki, Rusiyanın milli valyutası olan rubl hazırda da ucuzlaşmaqda davam edir. Son günlərdə isə rublin kəskin ucuzlaşmasına səbəb iyunun 24-də baş verən hadisələr oldu. Bildiyiniz kimi, məhz iyunun 24-də Wagnerin rəhbəri 25 minlik ordu ilə Moskvaya doğru hərəkət etdiyini bildirmişdi. Elə həmin gün artıq rublin məzənnəsi kəskin şəkildə ucuzlaşdı. İyunun 25-dən sonra isə Rusiyanın bir sıra bankları məlumat yaydılar ki, hazırda valyuta alışına tələb azalıbdır. Əməliyyatların 90% xarici valyuta satışına yönəlibdir.
Dilarə xan, bununla belə rəsmi qurumlar da rublin ucuzlaşmasına münasibət bildiriblər. Belə ki, Rusiyanın Mərkəzi Bankından açıqlama veriblər ki, Rusiya valyutasının zəifləməsinə səbəb ticarət balansının azalmasıdır. Mərkəzi Bankın sədrinin birinci müavini sözlərinə görə əvvəlki risklərdən fərqli olaraq maliyyə sabitliyinin riskləri haqqında danışmağa ehtiyac yoxdur. Analitiklərin sözlərinə görə isə rublin zəifləməsinə mövsümü amillər təsir edibdir. Lakin yaxın gələcəkdə Rusiya milli valyutasının məzənnəsi yüksələ bilər. İqtisadçıların fikrincə hazırda rublin məzənnəsində iki qrup amil təsir edir. Birincisi elə sizin də qeyd etdiyiniz kimi sanksiyalar, ikinci amil isə idxal və ixracın fundamental nisbətidir. Bütün hallarda qeyd etmək lazımdır ki, bugün artıq 1 avro 100 rublə, 1 Amerika dolları isə 90 rublə satılırdı. Rusiyanın Mərkəzi Bankının sabaha olan rəsmi məzənnəsinə gəlincə isə 1 dollar 90,33, 1 avro 98,41, 1 Azərbaycan manatı isə 53,14 rubl müəyyən edilibdir. Dilara xan, bugünlük Rusiya bürosundan bu qədər, söz yenidən sizdədir. Təşəkkür edirəm Zakir və bir daha xatırladıram ki, Moskvadan xüsusi müxbirimiz Zakir Musayev son məlumatı bizə çatdırdı. Ukraynada nüvə silahından istifadə barədə xəbərdarlıqla bağlı məlumatlara rəsmi Kremldən təkzib gəlib. Rusiya prezidentinin sözçüsü Dmitri Peskov bununla bağlı açıqlama verib. O bildirib ki, Xi Jinpingin Ukraynada nüvə silahından istifadə etməmək barədə Putinin xəbərdarlığı uydurmadı. Uydurmadı. 200 min nəfər hazırda Almaniyada 200 min nəfər həkim və tibb bacısı çatışmır. 2035-ci ildə isə stasionar müalicədə 310 minə dək təkcə tibb bacısı çatışmazlığı yarana biləcəyi proqnozlaşdırılır. Səbəb nədir və problemi aradan qaldırmaq üçün Almaniya nə edir? Qərbi Avropa ölkələri üzrə xüsusi müxbirimiz Günay Məmmədova bu suallara Berlindən hazırladığı reportajda cavab axtarıb. Almaniyada tibbi yardıma ehtiyacı olanların sayı ildən ilə artır. Səbəb sadədir. Doğum azalır, əhali qocalır və çox xəstələnir. Bu öz növbəsində qocalar evində sakinlərin sayını artırır ki, orada da mütənasib olaraq daha çox xidmətçi ehtiyac yaranır. Statistika göstərir ki, yaşlı və xəstələrin qayğısına qalan personal son 20 il ərzində 2 dəfə çox olmalı idi. Amma almanlar yaşlı və xəstələrə qayğı sahəsinə can atmırlar. Ölkənin bütün federal əyalətlərindəki xəstəxanalarda lazımı sayda işçi olmadığı bir çox xəstə tibbi xidmətdən kənarda qalır. Mən əvvəl özüm xəstəxanada işləyirdim. İndi həkimə müraciət etsəm, həftələrlə gözləməli oluram. Həkim kabinetləri isə yeni xəstə qəbul etmir. Tanışlarımdan tez-tez eşidirəm ki, həkim qəbuluna düşmək üçün çox gözləməlisən. Bu insana toxunur, vəziyyəti dəyişmək olar. Düşünürəm ki, bu sayədə əmək haqqı aşağıdır və tibb işçiləri daha çox işləməli olurlar. Vəziyyəti düzəltmək üçün tibb heyətini çoxaltmaq lazımdır yəqin ki. Ölkədə psixoloq azdır. Yüksək səviyyəli mütəxəssisləri nəzərdə tuturam. Biz hər gün bəzi xəstəxana və qocalar evlərinin tam gücü ilə xidmət göstərə bilməməsinin və ya qismən bağlanmasının şahidi oluruq. Bu isə gözləməkdə olan pasiyentlərin siyahısını artırır. Təxirə salınmaz xəstələri çıxmaq şərti ilə bu və ya digər əməliyyatları gözləyən xəstələrin sayı çoxdur. Vəziyyət daha da çətinləşəcək, çünki biz Almaniyada gənclərin azlığı ilə qarşı-qarşıyayıq. Bundan başqa bürokratiya problemi var. Tibbi personalın bir hissəsi kağız yazı işləri ilə məşğul olmağa məcburdur. Almaniya vəziyyətdən çıxmaq üçün çalışır. Xüsusilə gənclərin bu sahədə hazırlığı istiqamətində bir sıra tədbirlər görülür. Lakin yetərli deyil. Gəncləri sosial qayğı peşələrinə cəlb etməyə çalışırıq. Son illərdə xüsusilə kənd yerlərində çoxlu tibb bacısı məktəbi yaradılıb. Bu tədbirlərə baxmayaraq, xaricdən ixtisaslı işçilərə ehtiyacımız var və onları müxtəlif vasitələrlə cəlb edirik. Vəziyyəti bir az da olsa düzəltmək üçün 2020-ci ildə Almaniyada kvalifikasiyalı mütəxəssislər üçün Alman İmmiqrasiya Qanunu qüvvəyə mindi. Qanun Almaniyanın daha çox ehtiyacı olan peşə sahiblərinin immiqrasiyasını bir qədər asanlaşdırmağa hədəf almışdı. Bu imkandan istifadə edib Almaniyaya işləməyə gələn azərbaycanlı həkimlər az deyil. Onlardan biri Kənan Həsənov artıq 10 ildə Almaniyada çalışır.
Alman həkimləri, yəni Almanya'da oxuyub, Almanya'da çalışan həkimlərin bəziləri gedir xaricə, yenicə Almanya'ya Azərbaycanlı həkimlər gəlir. Elə də olur ki, Alman həkimləri gedir məsələn Kanada'ya, ABŞ'ya və ya Skandinav ölkələrinə. Ondan da əlavə, yəni ki, çatışmır ümumiyyətlə, yəni az bıraxılır. Universitetlərdən ali məktəblər, yəni o qədər yetərincə bıraxmır, bıraxılış yetərincə döyür. Bunlar hamısı rol oynayır. Almanya'da imkan var yeni texnologiya, modern texnologiyalardan çalışmaq və baxılmır neçinci ilin həkim asistanısan və ya uzman həkimsan falan. Baxıcı və tibb bacılarına gəlincə onların da xaricdən çəlbi istiqamətində müəyyən işlər görülür. Bizim mərkəzə Almanya'da işləmək üçün Rusiya, Qazaxıstan, Türkmenistan, Ukrayna və digər postsovet ölkələrindən, həmçinin dünyanın digər ölkələrindən tibbi işçiləri müraciət edirlər. Əgər kimsə deyirsə ki, yaxşı maaş üçün tibb bacısı olmaq istəyirəm, bu peşə onun üçün deyil. Düşünürəm ki, bu peşəyə yenidən diqqəti çəkmək üçün xəstələrə qulluq sayəsində müvafiq şəraitin yaradılması vacibdir. Hökumət bu sahədəki problemlərə diqqət yetirməlidir. Artıq Almanya'da 1 milyona yaxın tibb bacısı var. Yaşlı insanların sayı əhəmiyyətli dərəcədə artığından 2060-cı ilə qədər 3 milyon belə işçiyə ehtiyac olacağı gözlənilir. Günay Məmmədova, Səkinə Bababəyova, Azərbaycan Televiziyasının Qərbi Avropa Bürosu, Berlin, Almanya. Ötən il Cənub Qaz Dəhlizi ilə Azərbaycanın Avropaya qaz tədarükü 40% artırılıb. Bu barədə Energetika Naziri Pərviz Şahbazov dayadıqlı və inklüziv enerji keçidinə doğru mövzusunda keçirilən 8-ci OPEC beynəlxalq seminarında çıxışı zamanı deyib. Energetika Naziri bildirib ki, məqsədimiz hər hansı enerji növünün təşviqi deyil, bütün enerji növlərindən doğru istifadə etməklə enerji təhlükəsizliyinə, iqtisadi inkişafa və sabitliyə töhfə verməkdir. Azərbaycan həm OPEC Plus ölkəsi, həm də Avropanın etibarlı enerji tərəfdaşı olaraq dialoqu töhfə verməyə hazırdır, deyə Energetika Naziri əlavə edib. Dövlət Təhlükəsizlik Xidmətinin Akademiyasında növbəti buraxılış tədbiri keçirilib. Mərasimdə bu ali təhsil müəssisəsində xüsusi xidmət orqanları üçün yüksək ixtisaslı kadrların hazırlanması, maddi-texniki bazanın davamlı təkmilləşdirilməsi və təhsilin keyfiyyətinin yüksəldilməsi istiqamətində görülən tədbirlərdən söhbət açılıb. Bildirilib ki, akademiyanın təhsil sisteminin müasir dövrün tələblərinə uyğunlaşdırılıb, yeni bakalavr və magistr ixtisaslarının təsis edilib. Sonda məzunlara diplomlar təqdim olunub. Paşa Holding 44 günlük vətən müharibəsi şəhidlərinin 18 yaşa dək övladları üçün sosial dəstək proqramını davam etdirir. Layihə çərçivəsində 1700-ə yaxın uşağa dəstək göstərilib. Paşa Holding 44 günlük vətən müharibəsində şəhid olan qəhrəmanların 18 yaşa dək olan övladları üçün sosial dəstək proqramı həyata keçirir. Proqram çərçivəsində yeni il, Novruz bayramı, Qurban bayramı, Ramazan bayramı və Zəfər günü münasibətilə şəhid övladı olan ailələrə Paşa Holding və Bravo Supermarketlər şəbəkəsi tərəfindən bayram sovqatları təqdim edilir. Eyni zamanda cari proqrama təhsil və səhiyyə sahələri də daxildir. Sığorta paketimiz genişləndirilmiş bir sığorta paketidir. Əksər tibbi xidmətlərin qarşılanması daxildir paketə. Həmçinin stomatologiya, hətta xroniki xəstəliklərin müalicə və müalicəsi həmin sığorta paketimizə daxildir. Həmçinin nəzərinizə çatdırmaq istərdim ki, artıq başladığımız müddətdən 500-dən çox müraciət almışıq bu xidmətlər üzrə. Bu xidmətlərə daha çox oftalmologiya, pediatriya, hətta əczanə xidmətləri belə daxildir. Artıq olduz 7000 sığorta məsləhətləri xəttinə müraciət edərək Paşa Sığorta şirkətinin əməkdaşları tərəfindən istənilən tibbi müəssisəyə yönləndirilə bilərlər. Bundan əlavə proqram çərçivəsində şəhid övladlarına yeni dərs ilində məktəbli ləvazimatlarının təqdim olunması da planlaşdırılır. Layihə həm vətən müharibəsi, həm də zəfərdən sonra və sentyabr təxribatları zamanı şəhid olanların 18 yaşa dək övladları da daxil olmaqla ümumilikdə 800-dən çox ailə və 1700-ə yaxın uşağı əhatə edir. Və son olaraq qaynar xəttimizi diqqətinizə çatdırırıq. 051-511-1956 nömrəsində zəng edib qarşılaşdığınız hadisələr, mövzular, təklif və iradlarınız barədə məlumat verə bilərsiniz. Eyni zamanda WhatsApp və Telegram hesabımız vasitəsilə də bizimlə əlaqə yaratmaq mümkündür. Belə bu saata bu qədər hadisələrin gedişatını astıb xəbərlə izləməkdə davam edin. Efirimizi isə əsas məsələ tokşousu Elnar Məmmədlinin təqdimatını davam etdirəcək nəzərdə qaçırmayın. Görüşənə qədər.